Koronavirus pandemiyası ilə bağlı vəziyyətə də nəzər salaq, ölkəmizdə koronavirus infeksiyasına 128 yeni yoluxma faktı qeyd alınıb, 140 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan daha 2 nəfər vəfat edib. İndiyədək ölkəmizdə ümumilikdə 232.123 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 226.654 nəfər müalicə olunaraq sağalıb. 3.180 nəfər vəfat edib. Aktiv xəstə sayı 2.289 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.647, ötən müddət ərzində isə ümumilikdə 2.501.845 test aparılıb.